İlk məhkəmə olub, buna həbs qəti imkan tədbiri verilib. İkinci məhkəmədə, yəni bu özü də orada etiraf edib ki, mən Rusça bilmirəm, Ukrayna bilmirəm, yəni mənə perevodçi lazımdır. Yəni heç bir vəkilin, tərcüməçinin iştirakı olmadan buna həbs qəti imkan tədbirini yenidən uzadıblar. Bu elə qanun pozuntusu elə budur. Ən böyük qanun pozuntularından biri budur. Vətən müharibəsi qazisi Kəlbəcərin azad edilməsi medali ilə təltif edilmiş Qasımov Misir Ukraynada bir qrup erməni tərəfindən şərlənib, hazırda bir ildir ki həbsdədir. Bu barədə məlumatı redaksiyamıza Misirin Ukraynada olan dostları veriblər. Kanal 13 olaraq dərhal qazımızın ailəsini və hüquqlarını müdafiə edən vəkili taparaq mövzunu canlı yayın vasitəsilə müzakirə etdik. Misirin ailəsinin və vəkilinin təqdim etdiyi sübutlar həqiqətən onu göstərir ki, onun əleyhinə bir dənə belə olsun, sübut yoxdur. Əvəzində onun müdafiə hüquqları kobud şəkildə pozulur. Ən əsası isə Misir bir ildir ki, qanunsuz olaraq həbsdə saxlanılır. Onlar hakim, hakim çox qanunsuzluqlara yol verir. Yəni, hakim əlindən gələn eləyir ki, 18 mayda məhkəmə keçirilib və orada nə vəkil, nə tərcüməsi, heç kəsin iştirakına şərait yaratmır. Bunlar tədrisxanada ola-ola bunların yaşayış evlərinə məktub göndərir. Yəni, bir çox qanunsuzluqlar var. Buna əsasən də vəkillər bütün bu dəlilləri sübut toplayıb, versə də hələ ki hakim Valeri Moştunyo presə şikayəti verilib. Bütün hakim, o hakim kimdən şikayət olur? O bütün işin sənədlərini verməlidir yeni hakimə və onlar tanış olsun. Burada da yenə hakim öz başınalığı, qanunsuzluq, sənədləri vermir, tanış olsunlar. Vəkil buradan durur gedir, müəyyən məsafə var Kiyevdən, yəni həmin məhkəməyə. Bütün sənədləri, bütün sübutları aparır ki, versin onlara, hələ bir ayın 21-ci iyunda sud olmalıdır. 20-si gedir ora və təqdim eləyəndə katibliyi deyir ki, yox, sabah olmayacaq məhkəmə, hakim gedir istirahat. Daha böyle. Tam qanunlara, yoni sudya, əlavə də soruşun ki, soruşarsınız ki, bunun qərəzin arxasında ona görə nə dayanır, mənə? Yani o deyir də, orada deyir, mən onu şey eləyə bilmərəm, yani ixtiyarım yoxdur. Burada hər hansı maddi maraqlar, yani o məsələyə qayıdacaq ki, bu. Ha, o məsələyə qayıdasın. Bəli. Daha valiyyə, hoş olsun. O ki, vajdi moment. Ya, burada bunlar erməni millətindəndir, vəkilləri də ermənidir. Və bunlar, ola bilər ki, burada yani ermənilərin və erməni diasporunun və erməni tərəfinin təzyiqi var. Ya, məhkəməyə, hakimlərə. Yəni bunlar gəlib ciddi dəxil ediblər ki, bu adam deməli təhlükəlidir də, həyat üçün, yəni zamanı üçün təhlükəlidir. Bu vuruşub, ermənilərə qarşı vuruşub. Yəni burada işin məğzində məhz Misirin Azərbaycanlı olmağı və Qarabağda vuruşmağı mən elə düşünürəm ki, yəni Qarabağ qazisi olmağı mən belə görürəm ki, oradakı oyun. Bəli, bu məsələ burada önəmli olan, yəni diqqət çəkən və işin diqqətlər çatdırmaq istəyibmi, yəni cəhd eləyibmi ombudsmandan əlavə, məsələn, ölkə rəhbərlərinin, cənab Zelenskinin, ondan sonra ya olsun vəkil bütün instansiyalara müraciət edib. Vəkil bütün instansiyalara müraciət edib, çünki mən vəkillə danışığım da olub, görüşmüşük, bütün materialları da mənə göndərib. Vəkil əlindən gələni eləyir və bu işin haqq ədalət tərəfindən həll olunmasına və Misirin tezliklə günahsız olan Misirin tezliklə azad olması üçün əlindən gələni əsirgəmir. Problemi də, yəni təzyiq var. Hakimə təzyiq var. Hakim bax görürsən bu fikirləri. İşin gedişatı başqadır, sonra işin gedişatında silah çıxır. Və silahda da heç bir əl izləri, heç biri, heç nə yoxdur. Və bu silahı da bunların boynuna qoymaq istəyirlər ki, silah bunlarda olub. Rolex saatı, görə ki, bunlar bunun Rolex saatını götürüblər. Məhkəməyə təqdim edib və vəkil, hörmətli vəkilimiz sərhəd xidmətinə bu hansı uçuş xətti ilə gəlib və o, yəni 10 mindən çox olduqda bu deklarasiyaya qeyd olunmalıdır saat. Qiymətli bir əşyadır. Bəli. Dalşı ani nashli. Deklarasiyada yoxdur. Və bu özü də bir qanun pozuntusudur. Deməli sən bu saatı əgər olubsa gətirmisənsə deklarasiyadan gizlənmisən. Ümumiyyətlə saat da olmayıb. Çünki heç bir Misirdə, Şüpanda, yəni bunların qohumlarında da bu saat çıxmayıb. Yəni axtarışlar, müəyyən. Yəni
Yəni burada da bir olmayan bir saat üzərində belə deyək də quldurluq deməli qurublar. Yəni məsələni şişirdilər davalı. Mən ondan ancaq həqiqət eşitdim ki, o bir mənalı, ədalətli olan tərəfdir. Deyir ki, əgər günahlarsa təbii ki, cəzasını çəkməlidir, amma günah insanın mənasız yerə saxlanmaqdır, yalandan şərt atmaqdır. Deyir, ekspertiza belə heç nə tapıb, dəlil tapıb. Əgər günahı varsa bunun cəzasını verin. Əgər günahı yoxsa səbəbsiz yerə niyə saxlayırsınız? Çünki burada bir qıraqların bir təzyiqi olduğu ortaya çıxır. Qıraq darılmaqla deyil, özü gəlib tapır. Bu düz məsələdir. İndi dediyim odur ki, orada o birisi qardaş, onunla saxlanan qardaşın elə bir alt günlü gediblər qeyd eləməyə. Öz də orada videoda, halbuki restoranda belə göstərilir ki, bunlar onun stoluna heç yaxınlaşmayıb. O adam bunların yaxınlaşıb. Mən deyim də, mən bir və ona təzyiq bir balaca. Bir balaca məlumatım var, bəy. Yəni bu gəlib yaxınlaşıb bir neçə dəfə ki, mən sizinlə oturum, mən sizinlə tanış olmaq istəyirəm belə. Uşaqlar da deyib ki, biz oturmuşuq ad günü. Həmin o erməni. Həmin erməni. Bu da xarici İspaniya vətəndaşı, arası vətəndaş, xarici vətəndaş. İngilis dilində başlayıb telefon əlində translationla bunlarla danışmağa. Yəqin ki bunları tanıyırmış da, yəni o tanıyırmış, nə məqsədlə yaxınlaşıbsa, yəni onun beynində olan məqsəd. Bunlar təbii olaraq onu tanımır. Və sonra götürüb bu, gedib bunların hesabınız adını ödəyib, nəsə belə. Sonra da bunlar da bu şey görüb ki, bu adam hesab ödəyib. Uşaqlar da sonra bir daha yaxınlaşıb, bir oturub bunlarla söhbət zat. Sonra axırda durublar çıxmağa, bu da ki, bunlarla bir yerdə çıxıblar gedməyə. Bunlar da öz maşınlarına oturdurublar. Və maşında gedəndə başlayıb bu bunlara qarşı təzyiq. Söyüş söyməyə və belə təzyiq. Uşaqlar ucə qalıb çaşbaş. Heç nə də olmayıb orada. Yəni mən özləri ilə də danışmışam uşaqların. Heç bir əl qaldırsınlar, ya bulsun. Polis çağırıb, boşun polis gəlib. Və bundan sonra da bu proses şəlləmə bütün bağlıdır.